Salam mənim əzizlərim, hər vaxtınız xeyir olsun. Mən bugün iftar süfrəniz üçün çox ləzzətli bir börək hazırlayıram. Bunu sizlərlə paylaşmaq istədim. İlk öncə xəmirimi hazırlayıram. Lazım olan ərzaqlar: bir su stəkanı ilıq süd, bir armudu stəkan qatıq, bir ədəd yumurta, başı aşağı çay qaşığı ilə maya, bir çay qaşığı duz, un, 5 stəkan un götürmüşəm, əlavə 1 stəkan da qoymuşam lazım olsa. İndi xəmirimi hazırlayıram. Əvvəlcə südümü, süd ilıq şəkildədir, əlavə edirəm və südün içərisinə quru mayanı əlavə edib qarışdırıram. Yumurtamı əlavə edirəm. Yaxşı-yaxşı qarışdırıram. Duzu əlavə edirəm. Mən böyrəyimin içliyini tvaroqla, göyərtili tvaroqla hazırlayacağım. Siz zövqünüzə görə istəsəniz kartofla, qiymələ hazırlaya bilərsiniz. Bir armud stəkan qatığımı əlavə edirəm. Dəyərli izləyicilərim, yağı unutmuşam, indi yağı da əlavə edəcəm. Stəkanın başı aşağı bitki yağı əlavə edirəm. Və indi unu əlavə edib əlimlə xəmirimi yoğuracağım. Xəmirimə 5 stəkandan əlavə yarım stəkan yenə un əlavə elədim. İndi xəmirimi yaxşıca yoğururam. Gördüyünüz kimi çox gözəl bir xəmir alındı. İndi xəmiri salafan kuloka qoyub dincəlməyə qoyuram. Xəmirim dincəldi. Xəmirimi kündələdim. Üzərinə salafan kulok dəsmal sərdim, üzü qurumasın. İçliyimi də hazırlamışam tvaroqla, göyərtidir. Yəni, zövqə görə istədiyiniz göyərtidən istifadə edə bilərsiniz. Mən cəfəri, keşniş doğramışam. İndi hazırlamağa başlayıram. Kündəmi yaydım 2 ədədini. Belə İçlik qoyuram. Sonra digər yaydığımı bunun üzərinə bu cür qoyuram.
kənarını biraz belə bükmələyirəm. Çəngəllə üzərinə bəzək vururam. Bu cür də hazırlayıram. İçliyi qoyduqdan sonra bir tərəfini qatlayıram. Bu ucundan belə kəsiklər edirəm. Siz bunu bıçaqla da edə bilərsiniz. Bu cürünə uç hissəsini bir-birinə birləşdirirəm. Belə. Üzərinə biraz duru yağ çəkirəm. Öncədən isidilmiş 180 dərəcəli sobaya bişməyə verirəm. Dəyərli izləyicilərim, börəklərim hazırdır. Əgər bəyəndinizsə, bəyəndi düyməsinə basın. Videomu paylaşmağı unutmayın. İnanın, çox gözəl, çox pambıq kimi dadlı börəklərdir, həm də yumşaq. Yeni-yeni videolarda görüşənə qədər.